Bu gün ölkəmizdə Qurban Bayramı qeyd edilir. Bayramla əlaqədar bu gün və sabah qurbanlıq heyvanların kəsimini həyata keçirmək olar. Qurban kəsimləri Qida Təhlükəsizliyi Agentliyinin xüsusi ayırdığı məkanlarda şəriət qaydalarına uyğun olaraq icra edilir. Sumqayıtda da səhər saatlarından etibarən sakinlər qurbanlarını kəsdirmək üçün kəsim məntəqələrinə gəliblər. Hamı nəsib versin, gözəl kəsdirər, tutdurlar, doğradılar, verdilər, ağzım əlimizə. Hər il kəsirsiniz qurban? Hər il kəsirəm mən. Həmişə mən bir heyvan kəsirəm. Allahın yolunda, sumayı qurbanı. Kəsməliyik də bizim qurbanımız. Allah bütün Azərbaycan xalqımızın qurban bayramı mübarək eləsin. Allah tələb şahib ailələrimizin, qazilərimizin hamısının bayramı tərbiyyət olunur. Onlar bir gün bizə bu xoş günlə nəsib edirlər ki, bura nail olunur. Canla başa deyib ki, nə məqsədlə kəsmişsiniz? Bunu kəsmişik, bizdə öz şirkətimiz var, işçilərimiz var. Onlar qurban payı kəsmişik ki, payla bütün ailələr qurban əfindən qatsınlar inşallah. Xədicə Səxavət, Vüsal Qəmbərov, Arif Vəliyev, APA TV.